Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 19-unda ölkənin bəzi ərazilərində arabir yağışlı hava davam edəcək, şimşək çağacaq, ayrı-ayrı yerlərdə leysan və dolu düşəcək. Bakıda və Abşeron yarımadasında gecə və səhərə yaxın bəzi ərazilərdə arabir yağış yağacağı, şimşək çağacağı, sabah gün ərzində isə havanın əsasən yağmursuz keçəcəyi, arabir güclənən şimal-qərb küləyi gündüz mülayimləşəcəyi, mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-23 dərəcə, gündüz 26-30 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun temperaturu 22-25 dərəcə arasında dəyişəcək. Azərbaycanın rayonlarında havanın dəyişkən buludlu olacağı, arabir havanın tutulacağı, ölkənin bəzi ərazilərində arabir yağış yağacağı, şimşək çağacağı, bəzi yerlərdə leysan və dolu düşəcəyi gözlənilir. Rayonlarda mülayim külək əsəcək, bəzi ərazilərdə külək arabir güclənəcək.